ərazidə dostlar baxın, daha bir ehtiyac sahibi olan ailə var. Qonşular göstərirlər ki, burada da yardıma ehtiyacı olan var. O anamız tək yaşayır da. Övladı yoxdur deyirsiz, rəhmətə gedib. Afətcə. Anamız çox təəssüf, ayağa qalxa bilmədi. Qapını isə qonşuluqda olan bir nəfərə verib ki, açarı kimsə əgər ziyarət eləmək istəsə gəlsin. Anı Xədicə, yardım getiriblər səhəcə. Salam Ayana. Salam. Allah şəfavı versin. Salam. Ayaqlarım tutulur, işləmir ayaqlarım. Kimin var, kimin yox? Özüm təkəm, evladım 22 yaşında ölüb rəhmətə gedib. Oğlumdur. 22 yaşında tok vurdu, yandı, kül oldu. Mən ondan sonra böyle ayaqlarım şikəst olub qalmışam belə içindim. Bax burada dostlar görün, anamız öz çörəyini, belə quru çörəyini yanında qoyub ki, qalxa bilmədiyi halda, yəni aç qalmasın. Almamı mandalimi soyur, qoyur yanıma gedir. Qonşular baxırdı, indi virusa görə hamısı qaçıb gizlənib, qalmışam belə içindim, hamının yaşı çoxdur. Bax bizim dövlət qurumlarımıza nə yardım, nə köməkli istəyirsiniz? Bax bu vəziyyətdə köməksiz qalmışsınız tək evdə. Mən bilirəm nə istəyirəm, qonşum mənə kömək eləyir, mən 230 manat pensiya alıram, açıq danışımda. Mən belə qadın olmamışam, mən hərbi skladda işləmişəm, 248-də işləmişəm. İndi bugünə düşmüşəm, indi evladımdan sonra olmuşam belə üçün, stresdən olmuşam. Allah səbir versin. Hə, indi bacı, indi o mənə yaxşı baxır. Səhərlər işə gedməmiş, tez gəlir, yeməyimi, çayımı verir, gedir. Günahı da oldu elə. İndi olar ki, məsəl üçün, danışa, onu aformat eləyək, bir baxıcı kimi mənə qulluq eləsin. Dayıq da, gəldik keçdik sizin qaldığınız evə. Heç mi yəni oturub qalxa bilmirsiniz? Yox, qız səhərlər mənim fırradır. Dur, quzur bir səhər, yeməyimi yiyirəm, yenə də qaldırıb, qoyur, bura çıxır, gedir. Bax, indi mən sizə köməkli göstərsəm, otura bilərsiniz. Bir dənə göstərin, görə sizin vəziyyətiniz necə olur, onu görmək istəyirəm. Onu görsün insanlar ki, bizim anamıza nə yardım lazımdır. Sonra baş verdi sizdə ana. Oğlum rəhmətə gəlir. Ehtiyatda olma, ehtiyatda olma. Belə koleska gəlsə, yəni sizi oturub aparmalı olsaq. Qonşular hamısı valla mənə görə əlləşirlər, zəng edirlər ora-bura. İndi görək də, kiminki tez gəldi, gəldi. Ana. Ama söz veriblər. Əlaqə nömrəvizi deyin, telefonunuz yanınızda olur da. Telefonu 44-13-401-lə. Zəng eləyən olsa, bax belə bir telefondan anamız cavablandıracaq sizi. Neçə yaşınız oldu anam? Mən 59-danam. 61. Fikir eləməyin. Allah böyüdür. İnşallah dərdi verən, dərdim də tapar. Uca pulum da qutarıb. Həkim də davuca köməyimə gəl. Davuca pulsuz kimə lazımam. Hazır həkimə gedim pulsuz. Bacınız sizin yaxınlığınızda yaşayır, yoxsa necə? Yax, deyir, o qapı bacımın qapısıdır. Prosto o da insul keçirdi. O da xəstədir. Tutdu, hə, bir şey yox. Bugün gəldim, çox ağır vəziyyətlərdir. Mənim bir halım yoxdur, diyana bilmirəm. Dedim, mənə yaxşı. Mənə asaldım, asaldım. Ona görə asdı, dedim, sən kim keçir? Deyirəm, bütün bunlar mənə elə gəlir, sizin başınıza təklikdən əmələ gəlib. Yəni, başınıza bu gələnlər hamısı təklikdən, əsəbdən, stresdən. Düzmü, anam? Mən çox gözəl yaşamışam, xanım. Yaxşı yaşamışam, mənim axırım. Müəllimə qızıyam, anam kimya, biologiya müəllimi olub. Nə bilim, axırım belənişdə niyə, nə bilim, qurban olmalı. Deyirəm ki, yaşında Şalmanda tok vurdu. Ailə qurumuşdu, yoxsa subay idi? Yox, subay idi. Dəhşət, dəhşət. Ailənin acı hekayəsini eşdirsiniz. İşəm çıxdım, getdim, otdum qəbristə, gəldim, getdim, otdum, oldum belənişinə. Bağlar yiyildi, heç nə yoxdur. Nə oynaq var, nə bağ var, heç nə yox. Axırlar gəldi, onbada çatdaq əmələ gəldi. Həkimlə var, durquzanlar əmələ. İnşallah, Allah böyüdür. Səbirli olun, anam, səbirli olun. Görə gəl, Nazım, nə bilim, Allah kərək. İnşallah yaxşı olar. Ümidinizi Allahdan kəsməyin. İnşallah. Yaxşı, biz gedək sizi çox yormayaq. Gedin, çox dincəlin. İnşallah yaxşı olar. Çox sağ olun. Allah min əvəzin versin. Allah başınızdan töksün.